Bizim otağın son halı. Mən bəzi şeyler saxlayacağım deyəndə səhv anlaşılma olub. Məsəl üçün bu saatı demişdim saxlayacağım. Şəkili demişdim saxlayacağım. Ola bilsin götürəcəm, ola bilsin saxlayacağım. Hələ də buradayım, bilmirəm götürüm yoxsa qalsın. Yəni sual altındadır. Götürə də bilərəm, götürməyə də bilərəm. Nəhayətində bura mənim illərdir evimdir. Yenə də evim olaraq qalır. Gələcəm, gedəcəm. Orada pis niyyət axtarmayın. Otağı dəyərləndirmək istəyən, yəni Leyla dəyərləndirmək istəyirsə, istədiyi kimi nə istəsə gətirib qoya bilər, o onun evidir. Amma ki, mən gələndə məsəl üçün, qalmaq üçün bura mənim otağımdır, gəlib burada qalacağım da o mənada. Yoxsa ki, mən burada mebelimi saxlayıram, nə bilim nəyimi saxlayıram, səhv anlamayın, heç nəyimi saxlamamışam. Onlar mən istifadə edirəm, götürmüşəm. Bir də məsəl üçün, bu pərdə mənə ehtiyac deyil, aparmamışam, burada qalıbdır, bu evi gözəlləşdirsin. Aparmamışam ona görə. Yəni gedib şkafda hardasa duracağına burada pəncərədə durur. O cürə götürmədiyim şeylər var. Məsəl üçün bu xalça Leylanın xalçasıdır. Gətirib salmışıq bura. Leylanın lampəsidir. Gecə yatanda yandırırıq. Mitillər hamısı xalamın mitilləridir. Yəni mənə aid deyillər. Biz hələ ki buradayıq deyənə altımıza salıb yatırıq. Yəni gedəndə də aparmayacağıq. Bu evə aiddir. Bunlar da bizim kalan əşyalarımızdır. Vsyo. Başqa da heç nəyimiz yoxdur. Otaq gördüyünüz kimi bombalan boşdur. Heç nə saxlamamışam. Yataqdır. Məsəl üçün mən deyiləm. Leylanın ailəsidir. Kimsə gələndə o şey qalmaq üçün əlavə bir dənə otaq var. Hətta iki dənə otaq var. İstəsə yəni orada da yata bilərlər, burada da yata bilərlər, harada istəyirlər yata bilərlər. Belə bir də Nazlı'nın bu şəkli var. Bunu aparmıram. Çünki bunun altının taxtası var. Onu Elvin, yəni qaynım reklam istəyir üstünə yapışdırmaq. O onu yapışdıranda Nazlı'nın şəklini belə lezva ilə kəsib götürəcəyik. Lezva bıçaqlar var ya, ondan rulon eləyib o zaman aparacağım. Ona kimi hələ ki qalsın dedim. Bekara yerə kəsib şey eləməyim. Burada dəyərləndirək. Oca haçan ki istifadə eləyəcək karkazını, yəni altının taxtasını falan, onda mən üstünü götürərəm. Yəni aparıb əlavə çox da divarda deşik falan eləmək istəmədiyimə görə burada saxlamışam. O arxasını istifadə eləyəndə mən də şəklini götürəcəm. Bir də bu gülümü apara bilmədim. Qazelə qoymaq istəmədim ki, o yana bu yana dəyər, sındırıb eləyərlər. Maşına da bilmirəm nətər yerləşər. Heç aparsam hara qoyacağım, onu da bilmirəm. Ona görə qalmışam hələ düşünə ki, neyniyim, burada mı qalsın, yoxsa necə eləyim. Çıxıb da atanı idi. Bilmem. Bir de burada böyle bomba olan boştu. Arkadaşlar o yol kadı bizim divanın arkasının küncü var idi. Orada künçte kalırdı. Şimdi divan yoktu. Kalıp ortalıkta. Ha. Markette ne var? O daşlar da divan ayağı sınmışdı. Altına koyurduk. Altına koyurduk. Divan ayağını ayağa aldık. Nazı danışıram axı. Yo, markete gitmirik. Ne olsun? Bilmem. Bunlar mənim şimdi. Bunu hələ tezdir. Bu da artıq ehtiyac yoxdur deyə klublanıb şkafın başına qoyulacaq. Bunlar qombalan boş. İndi mən buranı silim. Leyla toz soranlayıb. Buranı da belirlədik. Oyun dolabının evini gətirdik, bura qoyduq. İçinə biraz oyuncaqlar.
Bu mənim qabiyanımdır. Təmizləmişəm, gedəcək. Burada da trilyonlarla paltar var. İyi olacaqlar. Nazlı'nın oyun evi geldi bura. Burada bizim yataqlarımızdı. Bizim deyəndə dediğim kimi kaynanam döşəklərdi. Üstünü örtdüm. Bura stolu gətirdik. Kuxunada var idi. Hansı ki üstündə qonaq gələndə qoşurduq bir-birinə. Əslində bu yazı stoludur. Stolu gətirdik, qoyduq. Sonra Leylan çamadanıdır paltarlarla olan. İşığı, Mədişin kolyaskası, Nazlı'nın oyuncaqları. Bura belə bir otaq oldu. Kameranı çox vurradım, başınız dönmədi. Belə.
Ve bitti nihayet ki. Fotoğrafı sildim. Küskü divarlar, unitaz, yerler, vanna. Bu hisseler gitmiyor. Onu ben keçen değişmiştim. Ama serafını olur yine. Böyle. Bu evimizde olduğum sonuncu günler ve sonuncu temizlik. Bila.